Ordumuzun mövqeləri atəşə tutuldu. Aprelin 3 saat 23.00'da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Tovuzqala rayonunun Püsürs kənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri atəşə tutub. Müdafiə Nazirliyindən Reaksiya TV-yə verilən məlumata görə bölmələrimiz tərəfindən adekvat cavab tədbirlər görülüb. Ordumuzun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur.